Salam dəyərli tələbələr, mən Tural müəllim. Bu günləri 2019-cu ildə magistratura imtahanına qəbula düşən sualların izahını verəcəm. Videoya başlamamışdan əvvəl davamlı videolar üçün kanala abunə olmağı unutmayın. Qeyd edim ki, onlayn dərslərə qoşulmaq üçün ekranda göstərilən nömrəyə yaza bilərsiniz 0-73-67-32-22. Məntiqdən dövlət qulluğu, dövlət qulluğu ondan başqa deməli magistratura imtahanına və direktorla işə qəbulu məntiqdən kimlər hazırlaşmaq istəsə ekranda göstərilən nömrəyə yaza bilər. İndi isə keçirik 51-ci suala. 51-ci sual belə bir sualdır. Saat, saniyə, dəqiqə. Yadda saxlayırıq ki, bir saat 60 dəqiqədir, düzdür. Və bir dəqiqəmiz də 60 saniyədir. Yəni, saat elə bil ki, dəqiqədən böyükdür, dəqiqə də saniyədən böyükdür. Bu məntiqə uyğun analoji ardıcılıq hansı variantdə gözlənilir? B variantında. Baxın, metr desimetrdən böyükdür. 1 metr 10 desimetrdir. Desimetrdə santimetrdən böyükdür. 1 desimetr 10 santimetrdir. Məsələn, digərlərində kilogram sentnerdən balacadır. Sonra, deməli, burada əslində həftə aydan balacadır. Böyük olmalıdır. Gram kilogramdan azdır. Millimetr santimetrdən azdır. 52-ci sual mətnin təhlilində olan bir sualdır. Deyir ki, dayanacaqda 4 nəfər yanır və burada adlarını çəkibdir. Nənə, bura yazıram cavan qız, cavan qız yazıram, cavan oğlan və bir də eynəkli kişi yazıbdır, eynəkli kişi. Və burada tələbə deyir ki, sonra deyir ki, tələbə qız da var, o tələbə qız sizi çaşdırmaq üçün, heç orada lazım olmur bizə. Deyir, onlardan birinin əlində it, bura yazıram it, birinin əlində deməli uşaq, birinin əlində uşaq var, birinin əlində gül dəstəsi. Birinin əlində isə qəzet var. Buraya yazıram qəzet. İndi bizə deyir ki, dayanacaq, bu sizi çaşdırmaq üçün. Tələbə qızınız bizə aidiyyəti yoxdur. Deyir, nənənin əlində nə it? Nənəyə itə minus qoyuram, mənfi qoyuram, nə də gül dəstəsi var. Bura çıx qoyuram. Əlində qəzet tutan adam cavan oğlanla, ucağında uşaq olan adamın arasında əyləşir. Deməli, cavan oğlan o zaman qəzet tutmayıb da. Cavan oğlana qəzetə çıx qoyuram. Və həmsinin, deməli, cavan oğlan qucağında uşaq da tutmayıb. Ona görə uşağa da xət qoyuram cavan oğlana. Ondan sonra deyir ki, əlində qəzet tutan adam, cavan oğlanla qucağında uşaq olan adam, eynəkli kişinin əlində nə qəzet, nə itdir? Eynəkli kişiyə itə və qəzetə çıx işarəsi qoyuram. Sonra deyir ki, cavan qız eynəkli kişidən solda, gül dəstəsi olan adamdan sağda eləşib. O zaman eynəkli kişi gül dəstəsi də tutmuyub, o zaman cavan qız da gül dəstəsi tutmuyub. Və bizə deyir ki, əlində kitab tutan adam oturmayıbdır. Və cavan qız orada əyləşibsə, cavan qız onda deməli, əlində kitab tutanı, burada kitab əlaqəsi yoxdur, burada da yəni çaşdırıb bu cümlə, deyir ki, kimin əlindədir? Burada indi cavan oğlana gül dəstəsi qalır, çünki gül nənəyə, cavan qıza və inək kişiyə xət qoymuşuqsa, cavan oğlana gül dəstəsi qalır. O zaman artıq buraları da xətdəsək, cavan qıza it qalır. Eynəkli oğlan, cavan oğlan iti götürə bilmir, çünki uşaq gülü götürüb, nənə də it götürmür, eynəkli kişi də götürmür, deməli gülü götürən cavan qızdır. Bizdə iti götürən, üzr istəyirəm, cavan qızdır. Deməli, beləliklə cavan qız A variantı doğru cavab olacaq. Üçüncü sual deyir ki, qurun perimetri tapılır. Çevrənin perimetri bu düsturdan tapılır. 2 vurulsun, pi yer düsturuna tapılır. R radiusdur burada. Pinin də qiymətini bizə verib 3-dür. Yəni, 2-ni vururuq 3-lə radiusa 5-ə. Radiusumuz 5-dir. O deyir 30 cm. İndi bura 5-dirsə, bura da 5-dir. Bura isə 30-un 3-də 1 hissəsidir. Və bura, yəni çevrənin uzunluğunun 3-də 1 hissəsidir. Yəni, 30-un 3-də 1-ini tapırıq. Bura eləyir 10 cm. Sonra perimetri tapanda 2 dənə 5 və 10-u topluyuruq. Cavab olacaq 20 cm. Beləliklə, C variantı doğru cavabdır. 54-cü sual deyir, verilən hissələrin fikirlər birləşməsindən alınan figuru tapın. Deməli, burada biz, baxın, burada A variantını yoxlasaq elə düzgün gələcək. Bax, bu A variantını yoxlasaq, bu olsun birinci figur kvadrat, bu olsun, deməli, 3 bucaq bu figur olsun, bura olsun ikinci figur, burdakı balaca 3 bucaqlardır, 3-cü figur, bu da 4-cü figur. Deməli, A variantı burada elə düzgün cavab olacaq. 55-ci suala baxırıq. 55-ci sualda isə xətlər deməli bir-bir azalıbdır. Diqqətdən baxsaq, burada xətlər bir-bir azalıb. Baxın, əvvəlcə bu xət azalıb, sonra bu xətti siliblər, belə bir xət qalıb. Burada da bu xətti deməli siliblər, sonra isə bu xətti siliblər. İndi də bu xətti siləndən sonra və buranı siləndən sonra bu xət indi bir dənə bax, belə bir nöqtə qalacaq da mərkəzdə.
Deməli 55-də cavab olacaq C variantı. Və belə bir nöqtə qalacaq mərkəz hissədə. Çünki bu buranı da kəsəndən sonra bu bir yəni nöqtə qalmalıdır burada. Balaca bir nöqtə qalmalıdır. Cavab C variantı olacaq mərkəzdə. Özdə ki burada bir şeyə də fikir verirsiniz. Bir də onu da deyim. Bax görürsüz nöqtə burada bu vəziyyətdədir də, maili vəziyyətdədir. Bunu məsələn götürmək olmaz. Orada kvadrat formasında verir. 76-cı sual. Bu da şəkillərlə əlaqəli digər bir sualdır. Burada deyir ki, elə bir üçbucaqdakı fiqurları elə yerləşdirmək lazımdır ki, qonşu üçbucaqların ümumi təpə nöqtələri ətrafındakı ədədlər eyni olsun və bizə ardıcılığı istəyir. Siz də burada yoxlayan və əgər A-ya 2 versəz, A-ya 2 versəz, yəni 2 ilə başlayan, bax bu fiquru götürsəz, bura 3 olur, bura 1 olur. Artıq deməli, bura 3-dürsə, burada yəni eyni olmalıdır. Bura 3, bura 1 olacaq. Aşağısı 3, aşağısı 3 olan budur, bu fiqurdur. Bura daha doğrusu 2 olacaq. Bura artıq olacaq, avtomatik 1 olacaq. Yəni bu fiquru da götürdük. Ondan sonra bura 3-dürsə, bura da 3 olmalıdır. Təpə nöqtələr eyni olmalıdır. Bu yuxarısı 3 olan bax bu fiqurdur. Bunu da götürsək, 3, bura olacaq 1, bura olacaq 2. O zaman bura olacaq 2 yenə. 2 ilə aşağısı 2 olan, bax bu fiqurdur, bunu da götürsək, bura olacaq 1, göz təpə nöqtələr eynidir. İndi bura olacaq o zaman 1, bura 2, bura 3 olacaq, yuxarısı 1, 2, 3 olan, bax bu fiqurdur. İndi deməli, burada bir dənə qaldı, bax bu fiqur, 3, bura 1, bura deməli 2, bura 1. Bir dənə bax bu fiqur qaldı. İndi artıq biz burada hamısını tapa bilərik, A-ya 2 tapdıq, baxın. Deməli, B-ni burada veribdir, B 1 oldu. Ondan sonra C oldu 3. Aha, C-nin deməli, C oldu 3. Yox, C oldu 2. C də bax, burada verib 2. Buranı göstərim, yaxşı görünsün. Bax, C buradaydı. 2 oldu. Deməli, C 2 oldu. Ondan sonra qaldı bir dənə D. D-yə də biz tapdıq burada. 3 tapdıq. Deməli, 2, 1, 2, 3. O da C variantında verilir. 57-ci sual şifrələrdir burada. Deməli, biz birinci növbədə aydan sözünü tapa bilərik. Və aydan sözü burada uyğun olacaq. Birinci və dördüncü rəqəmi eyni olan, bax bura, aydan sözü uyğun olacaq 28.625-ə. İndi artıq biz buradan D-ni tapdıq ki, 6, dördüncü rəqəmi hərfi D olan iradəni tapa bilərik. D-miz bizim 6-dırsa, deməli, dördüncü hərf rəqəm 6 olan 13.267-dir. İradə sözünü taparıq ki, 13.267-dir. Ondan sonra, deməli, biz artıq buradan əni tapdıq ki, 7-dir. Rəsul sözünü tapa bilərik. İkinci hərfi ə olan, o da rəsul olacaq. Deməli, bu iradə sözünü burada yazaq. Deməli, iradə sözü oldu. İradəyə biz tapdıq. Aydanda D oldu, deməli. Aydanda oldu D. Baxın, burada oldu 28.625. Orada da deməli, biz D-ni tapdıq ki, 6-dır. Dördüncü hərf 6 olan, bax, bu söz iradə sözünə uyğun olur. Burada yazıram iradə. Ondan sonra artıq biz D-ya, deməli, Ə-yə tapdıq ki, biz 7 tapdıq. İkinci rəqəm 7 olan rəsulu tapa bilərik. Rəsul sözü, bax, bura uyğun olacaq. Rəsul bura uyğun olacaq. İndi biz artıq buradan sıfırı tapdıq ki, S-ni göstərir. Onda deməli, axırı S-la qutaran Yunus sözü olacaq, bu sözə uyğun olacaq. 84.510-a. İndi burada bir dənə qaldı Nuray. Nuray da uyğun olacaq 54.328-ə. İndi bizdən asan sözünü soruşur. Nəyin kvadratı olar? Asan sözünü əvvəlcə tapaq. Aydandan A2 oldu. Yunusdan S0 oldu. Ondan sonra A yenə 2 oldu, N da ki, aydandan 5 oldu. Yəni, 2025 hansı ədədin kvadratıdır? Nədən çox? 2025-dir, 45-dən. Artıq biz də burada 45-i tapa bilərik. 4 U-nu göstərir. Fikir verin, burada Nuray sözünə baxın. 4 U-nu göstərir. N da ki, Nuray sözündə elə tapa bilərsiniz, 5-i göstərir. Deməli, cavab olacaq burada UN. 45-ə uyğun olacaq UN. Bu da C variantında bizə verəcək. Gəldik 58-ci suala. Romanın giriş hissəsi proloqdur. Operanın giriş hissəsi uverturadır. Çıxış hissə librettodur operadır. 59. Şərqlə gəl əks mənalı sözdür. Qışla da yay əks mənalı sözdür. Deməli, doğru cavab B variantı olacaq. Aha, növbəti
deməli suala baxırıq. 60-cı suala. 60-cı sual isə ardıcılıqla bağlı olan sualdır. Deməli, burada Fibonacci çarxıldı. 3 ilə 4-ü toplayanda 7 eləyir, 4 ilə 7-ni toplayanda 11 eləyir. İndi biz 7 ilə 11-i toplayacağıq. Olacaq 18 olacaq. 18. Bundan əlavə, deməli, təzdən də 18 ilə nəyi toplayanda 47 eləyir? 27, 29-u. Deməli, cavab olacaq 18 ilə. Burada 18 duracaq, burada da duracaq 29. 18, 29 toplayanda 47 eləyir. Deməli, doğru cavab C variantı olacaq. 29, 18. 61-ci sual. 61-ci sualda yuxarıdakılar, deməli, 2-2 azalır. Bax, demək, belə də yazmaq olar. Burada deməli, nə qədər xətt var ümumi? 4, saysaz, 4 dənə burada xətt var. 1, 2, 3, 4. 4 də burada var. 8 xətt burada var. Sonra 2 vahid azalıb. 2, 6 dənə olub. Sonra 1 vahid azaldıb. 5 olub. 5 dənə xətt var. Sonra təzdən yenə 2 vahid azalıb. 3 xətt olub. İndi 1 vahid azalmalıdır, 2 dənə xətt olmalıdır içəridə. O da Y variantdır. Bax, burada 8 dənə balaca xətt var, bu xəttlərdən gelir söhbət. Burada 6 dənə balaca xətt var, burada 5 dənə. Yəni 2 vahid azalır, 1 vahid azalır, 2 vahid azalır, təzdən 1 vahid azalmalıdır. O da 2 dənə xətt olacaq, Y variantı. 62-ci sual. Deməli, burada quyudan neft, mədəndən filiz çıxır, quyudan da neft çıxır. Yəni neft quyusu, bir də var filiz mədənləri var. Deməli, cavab burada B variantı olacaq. Bu tərəzilərdə, belə tərəzilərdə qiymət qoymaq daha yaxşı olar. Məsələn, necə qiymət qoyarıq? Tutaq ki, məsələn, hardan başlayacaq? Üçüncü gözdən başlaya bilərik. Məsələn, bu kvadratlara az bir qiymət verək, bir-bir verək. Çalışın, çox verməyəm ki, bura 2 olsun. Deməli, ondan sonra bu kvadrata artıq 1 yazaq. Bura olsun, məsələn, 4 olsun, bura 5 kilo olsun. 5 düz gəlir də, bura 5-5 olanda artıq avtomatik bura 10 kilo olur. Bura 4 yazanda bura olacaq 6. İndi bura da 6-6 yazsaq 12 olacaq. 3 bıcaq artıq olacaq, deməli, bu fiqur 4 olanda 3 bıcaq avtomatik 8 olacaq. Bay, hamısında düz gəlir. 8 ilə 4 toplayanda 12, eyni fiqurlara eyni rəqəm yazdıq. 5, 4 ilə 1-ci əmrinə bərabərdir. 6 ilə 4 toplayanda 10, 5 ilə 5 toplayanda 10. Deməli, kvadratlar 3 bıcaq, artıq biz 3 bıcağa 8 tapdıq. İndi variantlarla yoxlayacaq. A variantında kvadrat 1 kilo, dairə x, dairə üstə gəl 6 kilodur, toplayanda 7 eləyir. B variantında isə ödəyəcək. Bura 6 kilo, bu da 2 olur. 6 ilə 2-ni toplayanda 8 eləyir. Beləliklə, 63-də doğru cavab B variantı olacaq. 64 isə şəkillərin toplanmasıdır. Burada məsələn, baxın, bu ağla ağı toplayıb, burada qara yazıb, yazıram. Ağ üstə gələk, ağ bərabərdir, qara rəng verib. Sonra qara ilə ağı toplayanda isə bura ağ rəng veribdir. Qara ilə ağ, ağ rəng verib. Hər ehtimala bunun tərsində yazaq. Ağla qaranı yenə ağ veribdir. Yazaq, ağla qara ağ verib. Əgər qara ilə qaranı toplasaz isə, bax, qara ilə qara qara rəng veribdir. Yəni, eyni rənglər qara rəng verib, müxtəlif rənglər ağ verib. İndi biz burada belə bir kvadrat seçək. Gəlin, burada kəsişdirək. Qara ilə ağ nə verəcək? Müxtəlif rənglər ağ verir. Bura ağ qalacaq. Eyni rənglər isə qara verir. Bura qara ilə qara, qara olacaq. Yenə ağla ağ, bura qara olacaq. Ağla qara olduğu kimi qalacaq. Yəni, testin düzgün cavabı A variantı olacaq. Gəldik 65-ci suala. 65-ci sual yenə Fibonacci çarxıcılığıdır. Və burada arxadan əvvələ doğru həll eləyəcəyik. 4 ilə 5-i toplayanda 9 eləyir, 5 ilə 9 toplayanda 14 eləyir. Bayaq bütün eləmişdik. 9 ilə 14-ü toplayacaq 23, bura 23 olacaq. Təzdən 14 ilə 23-ü toplayanda 37 olacaq. Deməli, biri olacaq 23, biri isə 37-23 olan. Yəni, o da B variantında verilir. 66-cı sual. Ədədləri toplayıb, 2-yə vurub tərsini yazıbdı. Məsələn, 7 ilə 6-ı toplayanda 13, 2-yə vuranda 26, tərsi 62 eləyir. Ondan sonra 9 ilə 5 toplayanda 14, 2-yə vuranda 28, tərsi 82 eləyir. Sonra 6 ilə 5 toplayanda 11, 2-yə vuranda 22 eləyir, tərsi 22. Burada da 17-ni 2-yə 34, tərsi 43. Axırda 5 ilə 7-ni toplayıb, 12-ni 2-yə vuracaq 24. Biz amma cavaba nə yazacaq? Tərsini, yəni 42 yazacaq. Beləliklə, doğru cavab C variantı olacaq. Baxırıq 67-ci suala, belə bir uzun bir mətindir. Bizə axırda nə deyir? Deyir, ovçular təsərrüfatının sahələrinin artması arzılığı ilə düzün. Burada bizdən indi sahələri soruşursa, bax, birinci növbədə burada yaşmanı tapmaq olar. Deyir, yaşma ovçuluq təsərrüfatı sahəsi
Purde firma birinden 15 dəfə, Sadanın otçuluq təsarifatlarının birinden 15 dəfə kiçik olan yaşma otçuluq təsarifatında. Deməli 15 dəfə burada kiçik olan hansı ədəddir? Biri digərindən 15 dəfə kiçik olan. Deməli burada 4000'dir. Yəni yaşma olacaq 4000 olacaq. Çünki 4 o 60.000'dən 15 dəfə kiçikdir. Deməli yaşmanın sahəsi 4000 hektardır. Və deyək ki, Purde firmasının istehsal etdiyi silahla ördək ovuna çıxdı. Deməli, Yaşman ovçuluq təsərrüfatı Purde firmasından çıxıb, ördək ovuna çıxıb. Sonra deyir, Qırqovul ovu üçün çıxılan sahə Samux ovçuluq təsərrüfatının sahəsindən kiçik. Deməli, Qırqovul Samuxdan kiçikdir. Samuxdan kiçikdir. Cür ovu üçün Beretta firmasının istehsal etdiyi tüfənglə çıxılan sahədən böyükdür. Yəni, Beretta'nı hansı istehsal edilibsə, həmin sahədən böyükdür. Ondan sonra dağ keçisi ovu üçün Şəki ovçuluq təsarifat sahəsində çıxıldı. Kəklik ovu üçün heyim firması istehsal tüfəng istifadə olundu. Aha, deməli, burada dağ keçisi ovu üçün Şəki ovçuluq təsarifatının sahəsində çıxıldı. İndi burada ən yaşma artıq, biz tapdıq ki, yaşma 4000'dir. Yaşma 4000'dirsə, onda 4000 axırdan ikinciyə düşəcək də. Yəni, yaşmanın adı burada bizə də artması deyilsə, ikinci gəlməlidir. Ona görə A variantını, C variantını atırıq. Qalan variantlar ola bilər. Ondan sonra bizə deyir ki, deməli, Samux ovçuluq təsarifatının sahəsindən kiçikdir. Qırqovul Samuxdan kiçiksə, Samux onda ən az ola bilməz. Samux ən az ola bilməz. Samuxdan deməli, kiçik cür ovu üçün Beretta'dan, deməli, Şəki olsun sahələrində Beretta və Benelifin silahları Qax və Şəkidə. Aha, deməli, Qaxla Şəkidə Beretta'dan Benelif istifadə olunubsa, indi bizə də burada deyir ki, Beretta'nın istehsal etdiyi tüfənglə çıxan sahədən böyükdür. Yəni ki, Qırqovul Beretta'dan böyükdür. Şəkidə də dağ keçisi təsarifatına çıxılıbsa, deməli, Şəkidə Beretta olmayacaq da, Şəkiyə Benelli düşəcək artıq, Benellinin istifadə elədiyi. Çünki Beretta Cüyrovuna çıxıbdır, düzdür. Deməli, Beretta Cüyrovuna çıxıbsa, Beretta Cüyrə çıxıbsa, Şəkiyə onda avtomatik qalacaq Benelli istehsal elədiyi. Çünki Şəki Cüyrə çıxmayıb. Şəkidə deyir ki, dağ keçisi ovuna çıxıbdır. Deməli, Şəki Benelli olacaq. Onda Beretta'dan böyüksə, deməli Beretta onda düşəcək qaxa. Beretta qaxa düşəcək. Beretta qaxa düşəcək və deyir ki, Samux ovçu, deməli Qırqovul ovu üçün çıxılan sahə Samuxdan kiçik, cüyür istehsalən Beretta'dan. Deməli Beretta qaxdan böyük olacaq. Qaxdan böyük olacaq, Samuxdan kiçik. Onda qax, yəni dördüncü olan, birinci gələ bilməz də qaxdan böyük burada. Deməli, ya, qax ən balaca olacaq. Hə, qax burada ən balacadır, çünki qaxdan böyük yaşma var. Yaşma 4000 daxı. Qaxdan böyük yaşma var. Yaşmadan böyük, deməli, samux var. Çünki samux, kiçik cüyüs Berettadan isə, deməli, böyükdür. Aha. Qaxdan böyük daha doğrusu, burada Samuxdan da əvvəl hansı rayon var? Hansı var? Ulduz var. Ulduz var, ulduz. Ən böyük qax olacaq, qaxdan da böyük daha doğrusu Şəki olacaq, ən böyük Şəki olacaq. Çünki, baxın, niyə görə? Bax, yaşmaya tapdıq 4000, qax onda ən azı da 3000-dir. Qax olacaq 3000, cavab 4-lə başlayacaq, çünki qaxdan böyükdür Samux. Samux qaxdan böyükdür. Ulduz daha doğrusu, qaxdan böyükdür, amma Samuxdan kiçikdir. Deməli, ulduz o zaman olacaq 5000 olacaq, Samux o zaman olacaq 40.4 olacaq ərazisi, Şəkis olacaq 60. Yəni, Y variantı burada düzgün cavab olacaq. 4, 2, ən az qaxdı, sonra yaşmadı, sonra ulduzdur, sonra Samux ən böyük Şəkidir. 68. Deyir ki, sinifdəki əlaçı şagirdlərin sayı, əlaçı olmayanların sayının 6-da 1 hissəsinə bərabərdir. Burada özümüzdən ədəd yaza bilərik. Tutaq ki, deməli, əlaçı olmayanlar tutaq ki, 12 nəfər olsun. İstədiyiniz bir ədəd yaza bilərsiniz. Əsas odur 6-ya bölünsün. Əlaçı olmayan 12 nəfər olsun.
Əlaçılar əlaçı olmayanların altda biri, 12-nin altda biri 2 eləyir. Deməli, əlaçılar 2 nəfərdir. İndi deyək ki, əlaçı olmayanlar, əlaçı şagirdlər sinifin hansı hissəsini təşkil edir? Əlaçı 2 nəfər idi, əlaçı olmayan 12 və 2-dir. 2-ni böləcək 12 ilə 2-nin cəminə, yəni 14-də o da eləyəcək 7-də 1. Deməli, sinifin 7-də 1 hissəsini təşkil edir, A variantı. Gəldik 69-cu suala. 69-cu sual aşkar operatorla bağlı sualdır. Burada indi 5A kvadratı 180-ə bərabər eləyəcəyik. Buradan da alırıq ki, A kvadrat bərabərdir 16. A'ya kök 4 çıxır. İndi 4B kubu isə 108-ə bərabər eləyəcəyik. Buradan da B kub 27 olur. B 3 olur. İndi aparıb yerinə qoyacaq. Nəyin kub 27 deyilir 3-ün? Deməli, A'ya 4 tapdıq, B'yə 3, aparıb yerinə qoyacaq. 3 vurulsun, 4 üstə gələk, 4 vurulsun, 3. O da 12-nin üstə 12 gələndə 24 eləyir, C variantı. 70-ci sual yenə də Fibonacci ardıcılığıdır. Burada əvvəldən gedir. 1-lə 2-ni toplayanda 3 eləyir, 2-lə 3-ü toplayanda 5 eləyir, yəni 2-2 ədədin cəmi 3-cüyə bərabərdir. Deməli, 21-lə 34-ü toplayacaq 55, təzdən də 55-lə 34-ü toplayacaq, olacaq 89. Yəni, cavab olacaq 55-lə 89, o da B variantını göstərir. 71-ci sual. Deyir, avtomobil parkı dayanacaq üçün olan yeri həftəlik 10 azeyn, aylıq isə 30 azeyni icarəyə verir. Dayanacaq yerini icarəyə götürərkən icazə haqqını ay boyu ödəyən şəxs bir il ərzində icazə haqqını həftəlik ödənişi ilə müqayisədə neçə manat pul qənaət edir. Burada da yazır ki, bir həftə 52, bir il 52 həftədir. Deməli, həftəlik 10 manat versə, 52-ni 10-a vurarıq, 520 manat pul verər, yəni avtomobilin dayanması üçün, park eləməsi üçün. Əgər aylıq 30 manat versə, bir ildə 12 ay vardır, 12-ni 30-a vuranda 360 manat eləyir. Deməli, aylıq verəndə daha çox qənaət eləyir, 520-dən də 360 çıxanda, deməli, 160 manat irəli düşürə bir qənaət eləyir. Doğru cavab D variantı olacaq. Növbəti sual, kinooperator kameradan istifadə eləyir, rəssam da fırçadan istifadə eləyir. Deməli, doğru cavab burada C variantı olacaq. 73-cü sual, burada isə əvəzləmə üsuluna yaza bilərik tərəzini. Üç bucağın əvəzinə biz cavabda, deməli, biz artıq burada 2 dənə üç bucaq, 3 dənə romba bərabərdir, bizdən 1 dənə üç bucağı soruşur. İndi biz burada birinci gözü sadələşdirsək, buradan dairənin birini silsək, bir dənə romb bərabər olacaq iki dənə dairəyə, düzdürmü? İndi təzdən biz tərəzinin ikinci gözündə 2-3 bucaq bərabərdir. Bu rombun əvəzinə 6 dənə dairə yaza bilərik də, çünki bir dənə romb 2 dənə dairəyə bərabər oldu. Düzdürmü? Onda biz yazarıq ki, 3 dənə rombun əvəzinə 6 dənə dairə yazarıq, çünki bir dənə rombumuz dediyimiz kimi 2 dənə dairəyə bərabər oldu. Onda 3 bucaqların birini silsək, buradan da dairələrin üçünü silsək, 1-3 bucaq 3 dənə dairəyə bərabər olar. Yoxsa burada da cavabda 3 dənə dairə yoxdur, indi bunu da sadələşdirib də, bu romb işarəsidir. Bu romb deməli, bir dənə romb 2 dənə dairəyə bərabərdir. İndi biz belə yaza bilərik də, 1 romb 1 dairə yaza bilərik cavaba. O da D variantında özünü göstərir. 74-cü sual. 4 nəfər ABCD avtomobillərini dayanacaqda soldan sağa doğru xətt boyunca ardıcıl nömrələnmiş 1, 2, 3, 4 nömrəli yerlərdə saxlayıblar. Mən buraya yazıram 1, 2, 3, 4. A və B avtomobilləri yanaşı dayanmalıdır. Sonra deyir ki, C avtomobili isə B və D-nin arasında durmalıdır. C avtomobili B ilə D-nin arasında durmalıdır. B-nin avtomobili neçənci yerdə ola bilər? Gəlin yoxlayaq. Məsələn, A variantında 2 ilə 3-ü verir. Əgər B ikinci olsa, A ilə B yanaşı durmalıdır da. Tutaq ki, A-nı biz bura qoya bilməliyik. Çünki orada deyir ki, C B ilə D-nin arasında durmalıdır. Burada C-yə yer olmur axı. Ona görə biz A-nı birinci qoya bilərik. A ilə B yanaşı olur. C avtomobili B ilə D-nin arasında durur. Yəni, bu ola bilər. İki də dura bilər. İkinci ola bilər. İndi üçü yoxlayırıq. Baxın, gördünüz, A ilə B yanaşı oldu. C B ilə D-nin arasında durdu. Üçü yoxlayırıq. Görə üçdə ödüyürmü? Əgər üçüncü olsa, deməli, əgər üçüncü olsa B avtomobili, B üçüncü olsa, yenə A ilə yanaşı durmalıdır. A-nı bura qoyaq. C-də B ilə D-nin arasında durmalıdır. Yenə ödüyür. Yəni, 2 ilə 3-də ödüyür. O zaman doğru cavab A variantı olacaq ilə. Məsələn, 4-də niyə durmaz? Gəlin, 4-ün səhv olduğunu göstərək. Tutaq ki, 4-də biz B-ni qoysaq, A onda yanaşı durmalıdır da burada A. C artıq B ilə D-nin ortasında dura bilmir də. Tutaq ki, C-ni bura B-ni qoysaq,
ortasında dayanmalıdır. Ortalarında dayanmıraq, ortalarında 2 avtomobil dayanır. Ona görə 4 olan versiyanda çıxırıq, CB-dən D-nin ortasında durmalıdır. 1 olan versiyanda baxaq görə niyə olmur. Tutaq ki, yenə B1-ci olsa, A onun yanında durmalıdır. Yenə də C, B ilə D-nin arasında dura bilmir. Arasında durmaq o demək ki, yəni belə olmalıdır, bu vəziyyətdə olmalıdırlar. Yəni, başqa onun yanında əlavə bir avtomobil olmalıdır aralarında. Deməli, C burada məsələn A ilə D-nin arasında durdu. Ona görə doğru cavab A variantı olacaq. Baxırıq 75-ci suala. Zərf cümlədə zərflik olur, bu formada olur xətti. Feil isə cümlədə xəbər olur, bu formada olur. Deməli, cavab burada olacaq C. Məsələn, isim desə mütləq olardı. Tamamlıq da ola bilər. Yəni, cümlə üzvü kimi zərf cümlədə zərflik olur, feil isə cümlədə xəbər olur. Toplananlar cəm verir, vuruqlar bizə hasil verir. Toplanan cəm, vuruq hasil. Burada da cavab C variantı olacaq. Baxırıq 77-ci suala. 77-ci sualda isə deməli burada kubun açılışını bizə veribdir. Deyir ki, hansı ola bilər? Elə A variantına baxsanız, tamamilə doğru cavabdır. Baba, A variantı ilə bu hissəni veribdir. Çox rahatlıqla tapmaq olar. A başında bu fiquru verib, sağında da bu fiquru verib. Elə A variantı doğru cavab olur. 78-ci suala baxırıq. 78-ci sualda isə burada ardıcıl ədədləri toplayıb çıxıbdır. Deməli, baxın, aşağıdan yuxarı başlayaq, buradan başlayaq. 4-dən deməli, biz 1 çıxaq 3, üstünə 9 gələk 12, 12-dən 10 çıxaq 2, üstünə 2 gələk 4. Gördünüz, bu 4-ü verir. İndi biz də buradan başlasaq, birinci çıxmadan başlayırıq. 14-dən 8 çıxacaq 6, üstünə 5 gələcək 11, üstünə təzdən 3 çıxacaq. Bir dəfə çıxıb, bir dəfə topluyuruq. 14 çıxaq 8, üstə gəl 5, çıxılsın 3, üstə gəl 1. Bu ifadədə bizə nə verəcək? 6, 11, 9. Deməli, cavab 9 olacaq. Bax, bir də deyirəm, buradan göstərəm. Birinci çıxmanı eləyirik. 14 çıxılsın 8, sonra topluyuruq 5, sonra təzdən çıxırıq, sonra təzdən topluyuruq. Keçirin növbəti suala. Bax, belə də yəni, yanaşa bilərsiniz. Bax, buradakı ədədlərin cəmi bir-birinə bərabərdir. Bax, belə də yaza bilərsiniz. İstəsəz. Bax, burada bunları dairə edirəm. 4, 10 və 1. Bunları toplayanda necə eləyir? 15 eləyir. Bunların da cəmi 15 eləyir. Bir-birinə bərabərdir. İndi yenə buradakı ədədləri toplasaq, eləyəcək, 20 eləyəcək. 20 olması üçün burada 9 olmalıdır ki, bunların üçünü toplayanda 20 eləsində. Növbəti qatlanmaya da olan bir sualdır. İndi qatlanmada biz səhvləri çıxmaqla rahat tapa biləcəyik. Əvvəlcə biz qalan hissəyə baxaq görək, hansı hissə qalıbdır. Bax, görürsünüz, bu hissə qalıbdır. İndi hamısında həmin hissələrə baxırıq birinci növbədə. Hamısının həmin hissəsinə baxırıq. Və həmin hissələrə diqqətlə baxsaq, D və Y-nin səhv olduğunu görürük. Çünki, bax, burada dairə kvadrat olmalıdır. Bax, həmin hissəyə baxaq bir də. Bax, burada görürsünüz, bax, burada kvadrat var da. Amma burada da 3 bıçaq verib, burada da 3 bıçaq verib. Yəni, D ilə Y səhvdir. Bunları dərhal çıxırıq. Digər tərəfdən, cüzi əksi, kvadratı asanda kvadrata bitişməlidir bu. 3 bıçaq isə 3 bıçağa. Məsələn, burada 3 bıçaq kvadrata bitişibdir. Yəni, ona görə B variantında atırıq. Bu 3 bıçaq kvadrata birləşib. Ondan sonra A variantında da 3 bıçaq kvadrata birləşib. Doğru cavab C-dir. Baxın, açanda 3 bıçaq 3 bıçağa birləşib. Kvadrat kvadrata, 3 bıçaq 3 bıçağa, kvadrat kvadrata. Gəldik 80-ci suala. 80-ci sualda deyir ki, hansı ədədi onun bir tərsinə böləndə 1 qalıq 18 qalır. Bu 53-35 olur. 53-35-ə böləndə fikir verin, qalıq 18 qalır. Və buradan x 5 olur. Y-də 3 olur, 5-dən 3 çıxanda cavab 2 eləyir, yəni Y variantı. Belə də yazmaq olar, açılışla da yaza bilərsiniz. Deməli, buradan açsaq x, y bərabər olar, 1 vurulsun y, x, yəni y, x, üstə gəlinsin 18. Biz də bu ifadəni açsaq, x, y bərabər olar, 10x üstə gələ y-ə bərabər olar, açılışı da ədəd kimi. Y, x-in açılışı nəyə bərabər olar? 10y üstə gəl, x üstə gələ 18-ə. Buradan da tərəf-tərəfə çıxanda... Deməli, 10x-dan x-i çıxanda yerdə 9x qalır, 10y-dən y-i çıxanda deməli, yerdə qalır 9y, bərabər olur 18-ə. Buradan da 9-u mürtərcə xaricinə çıxaranda x çıxaq, y ifadəsi 2 verir bizə. Cavab 2 olacaq, y variantı. Bayrə bir, bu 10x-dan x-i çıxdıq, 9x qaldı.
10Y'dan Y'ye çıxdıq, 9Y qaldı. Mürtərzə xaricdə çıxanda X çıxar, Y 2 olur. Yəni açılışla da X, Y'nin açılışı necə oldu? 10X üstəgəl Y olur. 10 bunun 10luğudur, X, Y isə 100 təkliyidir. 81-ci suala baxırıq. Deməli, mikroskop cihazdır. Bitki isə nə gedir? Burada mamut da bitki növü gedir. Cavab D variantı olacaq. 82-ci suala baxırıq. Deyir, aşağıdakı sırada C hərfindən yuxarıdakı ilk hərf. C hərfindən yuxarıdakı ilk hərf B-dir. Aşağıdakı üçüncü hərf. B-dən aşağıdakı üçüncü hərf. Deməli, D olacaq. Yuxarıdakı ilk hərf. Yuxarıdakı ilk hərf C-dir. Deməli, aşağıdakı ikinci hərf. C-dən də aşağıdakı ikinci hərf Y-yə düşür də. D, Y aşağı ilə düşür. Onda B variantı olacaq. Yeni göstərək. 83-cü sual deyir, hansı ilələrin birləşməsindən düzbucaqlı alınar? İndi biz burada baxsaq diqqətdən, bax bu birinci, məsələn, A variantında 1 ilə 5-i, bunu 3 hissə salsaq, məsələn, bax belə bir düzbucaqlı yaranar, bax bu hissə bura gələr keçər, bu hissə bura gələr keçər və belə bir düzbucaqlı yaranar. Elə A variantı doğru cavab olacaq, 1 ilə 5. Məsələn, B-də 1 ilə 4, bu hissənin bu hissəni toplaya bilmərik, B-də 2 ilə 4-ü toplasaq, yenə də düz bucaqlı ala bilmərik. Bu hissə çıxıntısı çoxdur. 2 ilə 5-də də çıxıntı çoxdur. 7-də isə 3 ilə 5-i ümumiyyətlə qoysaq, burada da belə bir fiqur alarıq. Yəni, düz bucaqlı ala bilmərik. Doğru cavab olacaq 1 ilə 5. 84-cü sual. Bu dairədəki ədədlərin cəmi aşağıdakı dairədəki ədədlərin cəminə bərabərdir. Yoxlaya bilərik. 8, 10 və 3-ü toplayanda 21 eləyir. Aşağıdakı ədədlərdə toplayanda 21 eləyir. Cəmləri bir-birinə bərabərdir. Deməli, axırda biz bu ədədləri toplayacağıq. 11, 19 toplayanda 30 eləyir. Üstünə 6 gələndə 36, üstünə 5 gələndə 41 eləyir. Deməli, bu 3 ədədin də cəmi 41 olması üçün 14 ilə 8 toplayanda 22, 22-nin üstünə nə gələndə 41 eləyir, 19. Beləliklə, doğru cavabımız C variantı olacaq. Baxırıq 85-ci suala. 85-ci sual, deməli, burada şifrələrə aid olan bir sualdır. İndi biz burada əvvəlcə bunları azdan çoxa doğru nizamlamalıyıq, çünki söz düzəldəcəyik. Birinci bir AT olacaq, sonra ikinci olacaq AS, üçüncü olacaq deməli XU, dördüncü olacaq AS, beşinci olacaq azdan çoxa doğru düzürük. Yox, dördüncü VZ olacaq VZ, beşinci AS olacaq, düzdürmü? Beşinci AS, AS'ın qabanda 5 yazılır, altıncı JK olacaq, yedinci olacaq deməli BC, 8-ci olacaq QR, 9-cu olacaq VU. İndi biz burada AT-ni tapa bilərik, AT-ni kombaynla tapa bilərik. Bax, K-ni göstərir. Bura K yazırıq. AS-ni yenə kombaynla tapa bilərik. İkinci hərf göstərir. 2 AS, deməli O olacaq. XU-nu biz hardan tapa bilərik? XU, deməli, elə buradan tapa bilərik. Üçüncü hərf M-ni göstərir. Üçüncü hərfimiz M olacaq. Sonra 4-cü hərf VZ-ı yoxdur deyə boş qoyuruq. Sonra 5-ci hərf, yəni AS. AS var, oktyabrda var, onu göstərir. Yəni 5-ci hərfimiz O olacaq. JK, deməli JK yoxdur, yenə boş qoyuruq. BC yenə yoxdur, boş qoyuruq. CZ, deməli var, oktyabrda var, deməli... Bıcı, baxın, burada var. T-ni göstərir. Deməli, burada T olacaq 7-ci hərfimiz. Bu da kompozitor olacaq da. Yəni, baxsaq, kompozitor. Qalan variantlar uyğun olur. Yəni, istəsən, hamısını bir-bir tapa da bilərsiniz. Deməli, doğru cavab D variantı kompozitor olacaq. Növbəti, 86-cı suala baxırıq. 86-cı sualda, deməli, bizə burada... Deyir ki, rəqəmləri müxtəlif olan 4 rəqəmlə dədir. Rəqəmlər hasili 48-ə bərabərdir. Bu şərti ödəyən ən kiçiyə də. Rəqəmlər hasili 48-dirsə, biz 48-i belə yaza bilərik. 1 vurulsun, 2 vurulsun, 3 vurulsun, 8 formasında yaza bilərik. Çünki bir-birinə vuranda 48 edir, onda ən kiçiyi 1238 olacaq. Bizdən 3-cü rəqəmi soruşursa, 3-cü rəqəm 3, o da A variantını verəcək. 87-ci sualda isə ədədləri... Tərsinə bir-birinə bölübdür. Baxın, 36-ın tərsi 63, 12-ın tərsi 21. 63-ü 21-ə böləndə 3 eləyir. 56-ın tərsi 65, 31-in tərsi 13. 65-i 13-ə böləndə 5 eləyir, 24-ü 12-ə böləndə 2 eləyir. Deməli, 75-i axırda 25-ə böləcəyik, cavab olacaq 3. Yəni, B variantı.
88, 89 anagramlardır. Burada sözlər düzəldəcəyik. 88-də A-dakı söz. Bunlar idarə olunma formalardır. Kommunizmdir. Burada yazıram. A-dakı söz kommunizmdir. Kommunizm. B-dakı söz. Bu deyil. Yəni, B-dakı söz feodalizmdir. Bu da idarə olunma formasıdır. Feodalizm. C-dakı söz sosializmdir. Bu da idarə olunma formasıdır. Y-dakı söz isə kapitalizmdir. Bu da idarə olunma formasıdır. Hamısı bunlar bir-birinə bağlıdır. D-dəki söz isə rasionalizmdir. Rasionalizm. Rasionalizm, yəni iftilik olmasından, iftilik əleyhinədir. İftilik olması, rasionalizm deməkdir. Fair play qaydaları belə bir şeylər gedir. Deməli, cavab burada olacaq, D variantı olacaq, rasionalizm. 89-cu suala baxırıq. 89. Deməli, 89-cu sualda isə hamısı hərbi rütbələrdir A-dan başqa. A-dakı söz vəzifə sözüdür, B-dəki söz mayordur, hərbi rütbədir, C-dəki söz polkovnikdir, D-dəki söz generaldır, leytenantdır, leytenant, hərbi rütbələrdir, yəni leytenant və Y-dəki söz generaldır. Deməli, burada vəzifə sözü fərqli olacaq, yəni A variantı. Gəldik növbəti suala baxırıq, burada mətindir. Aha, bizə deyir ki, Rövşən, Akif, Qədir və Samir eyni binanın 6, 7 və 8-ci mərtəbələrində yerləşən 1, 2, 3 və 4 otaqlı, deməli, evləri, mənzilləri almaq üçün 2, 3, 4 və 5 illik kredit müddəti seçərək, deməli, 13, 14, 15, 16 min pul vermişlər. Deməli, burada mərtəbələri gələn düzək 6-dan 8-ə kimi ola bilər. Bu 6-cı mərtəbə olsun, bu 7-ci olsun, bu 8-ci olsun. İndi bizə deyir ki, 3 illik kreditlə alınmayan 6-cı mərtəbə. Deməli, 6-cı mərtəbədə 3 illik kredit olmayıbdır. 3 illiyin üstündən xətt çəkirəm. 4 otaqlı yerləşən 4 otaqlı mənzil. Deməli, 6-cı mərtəbədə olan mənzil 4 otaqlıdır. Bu 6-cı mənzildir, bu 7-ci, bu 8-ci mərtəbə. Deməli, bu 4 otaqlıdır və 13 min manat pul ödənib bura. 13 min manat bura pul ödənib. İndi keçirik 2-ci cümləyə. Deyir ki, İkin önəşdirmə. Samirin iki otaqlısından aşağıda yerləşən mənzil Akif 14 min manat için ödəniş edərək 4 il krediti alıbdır. Biz də tapdıq ki, bu 6-cı mərtəbə 14 mindir. Onda Samir Samirdən aşağı Akif, artıq Akif 6-da ola bilməz. Çünki 6-cı mərtəbə 14 minə 13 min manat pul verilib. Onda Akif 7-ci mərtəbədə qalar. Samir isə 8-ci mərtəbədə qalar. Və bizə deyir ki, Samirin iki otaqlısından aşağıda yerləşən Akif 14 min manat ilkin ödəniş edib. Deməli, bu 14 min manat ilkin ödəniş edib və 4 illik kredit alıb. Deməli, buranın müddəti oldu 4 illik. Yəni, 7-ci mərtəbədən gedir söhbət. Ən az kredit müddətini alınan və otaqlarının sayı 3 olmayan mənzili Rövşən Samirdən çox ilkin ödəniş edibdir. Deməli, 4-cü mərtəbə 13 min oldu. Akif 14 min ödədi. İndi, Rövşən Samirdən çox ikin ödəniş edibsə, 13-dən 14 minə çıxanda yerdə 15-16 min qalır. Onda Samir 15 min pul ödəyibdir, Rövşən isə 16 min ödəyibdir. Ən çox ödəyən Rövşən olubdur, 16 min. İndi bizə deyir ki, mənzillərdən ikisi 8-ci mərtəbədədir, bu mənzillər neçə otaqlıdır? 8-ci mərtəbədə Samirin yaşadığı ev oldu. İndi bir də deməli, Rövşən də Samirdən deməli, Rövşən deməli, Samir, onda Samirə neçə otaqlı qalır? Samirin iki otaqlısından aşağıda. Samir iki otaqlı ev alıb da. Biri iki otaqlı olacaq. İki otaqlı. Yəni, iki otaqlı olmayan cavabları çıxırıq. O biri ya üç otaq olacaq. Üç otaq da ola bilməz. Niyə üç otaq ola bilməz? Çünki üç olmayan burada Rövşən 8-də qalacaq axı. Rövşən çünki bizə deyir ki, ən az kredit müddətinə alınan və otaqlarının sayı üç olmayan mənzil. Deməli, otaqlarının sayı 3 deyilsə, artıq burada 3 olan cavabı da çıxarıq Rövşən üçün. Onda yerdə qalar 1-dən 2. Yəni, 2-ci mərtəbə, Samir 8-ci mərtəbədən ev alıb və 2 otaqlıdır. Samiri vermişdi bizə, 2 otaqlı vermişdi. Deməli, 3 otaqlı da, əgərlərim, 3 otaqlı kimə qalır? Əgər Rövşən 3 otaqlı almayıbsa, Akif də, burada aşağı mərtəbədə olan 4 otaq idi. Onda Akif 3 otağı Akif alardı. Akif 3 otaq alıbsa, onda 1-ci mərtəbədə qala bilməz, 8-də qala bilməz. O 7-də qalır, Rövşəndən aşağıda qalır, onda 1-lə 2 qalar. Cavab 1 və 2 olacaq.
91-də deyir ki, aşağıdakılardan hansı səhvdir? A variantında deyir, Akifin otağı 4 otaqlıdır. Akif 3 otaqlıdır deyir, burada yazmışıq. Elə A variantı səhvdir. Çünki 4 otaqlı alınır, baxı, Akif 3 otaqlı alıbdır. Orada deyir, şərtdə deyir ki, Samirin 2 otaqlısından aşağıda yerləşən. Samir 2 otaqlıdır, aşağı mərtəbə 4 otaqlıdır, yəni 6-cı mərtəbə. Onda Akifə 4 otaq qalmır da, Akif 3 otaqlı alar. Ən aşağı 6-cı mərtəbə 4 otaqdır. Ən aşağı, burada deyirik 4 otaq. Deməli, Akif 6-cı mərtəbədə deyil, Akif 7-də qalırsa, burada da yazmışıq, Akif 3 otaq alır, deməli, A variantı səhvdir. 92-də deyil, aşağıdakılardan neçəsi mütləq doğrudur. İndi birincidə deyir ki, 3 illik kreditdə alınan mənzil, 5 illik kreditdə alınan mənzildən yuxarı. Baxırıq, deyir, hansılar mütləq doğrudur. Deyir ki, 3 illik kreditdə alınan mənzil, 5 illik kreditdə alınan mənzildən yuxarı mərtəbələrin birindədir. Bax, bir də burada yazmışdıq ki, 3 illik kreditdə alınan mənzil, deməli, deyir ki, 5 illik kreditdə alınan. Samir, deməli, burada 4 illik kreditdə alıbdır. Yəni, onda 4 illik Samir alıbsa, artıq burada da 3 otaqlını Akif almışdı da, 4 illik Akif almışdı. Və bizə də deyir ki, 3 illik kreditdə alınan. 3 illik, daha doğrusu, alınan, deməli, 5 illik mənzilə yuxarı mərtəbələrdən birindədir. Bəli, burada bir dənə birinci fikirlə demək olar, doğru. Baxın, çünki burada 3 illik kreditdə alınmayan, 6-cı mərtəbədə yerləşən, deməli, 3 illik kredit 6-cı mərtəbədə deyil, ya 7-də, ya 8-dədir. 5 illik kreditdə alınan mənzillərdən yuxarıda yerləşir. Aha, mərtəbələrin birində. Bəli, bəli. Burada deməli, 3 illik kreditdə alınmayan deyirsə, bu artıq 6-cı mərtəbə 3 illik deyirsə, deməli, 7, 8, 3 illik olacaq. Və deyir ki, Akif deyir ki, Samirdən aşağıdadır da, deməli, Akif burada 4 illik alıbsa, onda 5 illik burada olacaq. Və bizə də deyir ki, 3 illik kreditdə alınan mənzil, 5 illik kreditdə alınan mənzil yuxarıda mərtəbələrdən birindədir. Hə, bura deməli, daha doğrusu 5 illik qalacaq 6-cı mərtəbəyə. 6-cı mərtəbəyə və 3 illik ya 8-ci mərtəbə olacaq, ya 7-ci mərtəbə. Yəni, birinci fikir doğru fikirdir. Qalanlarında deyir ki, mənzillərdən ikisi Qədirin mənzilindən aşağı mərtəbələrdədir. Bu haqda deyə bilmək istəyirəm, burada Qədirin adı çəkilməyir. Bu dəqiq mütləq doğrudur. Mənzillərdən yalnız biri 8-dədir, ikisi ola bilər. Hətta o səhv fikirdir. Və burada deyirdi də, məsələn, mənzillərdən ikisi 8-ci mərtəbədədir. Akifin mənzili 7-ci mərtəbədədir. Xeyr, Akif deməli, mənzili 7-də də ola bilər, 8-də də ola bilər. Yox, deməli, Akif kredit alınan 6-cı mərtəbədə mənzil üçün Samirin 2 otaqlısının aşağıda yerləşir. Akif 6-cı mərtəbə ola bilər. Yəni, Akiflə o 5 illik kreditə olan maşın, ev var, bu ikisi 6-cı mərtəbədə ola bilər. Yəni, Akif 6-da da ola bilər, Samirdən bir mərtəbə aşağıda, yuxarıda da ola bilər. Bir otaqlı və 3 otaqlı mənzillər eyni mərtəbədədir. Xeyr, ümumiyyətlə, mərtəbələrdə 2 mənzilin olduğu 6-da da ola bilər, 7-də, 8-də. Burada bir ziddiyyət olmadığı üçün bu fikirdə demək olmur. Deməli, doğru cavab.